yollar getmək üçündür. Gedişin dərd deyil ki, mən də belə ölmüşəm. Gömülmək şərt deyil ki, Allah ağıl verməsin, vallah dəli olaram. Mənim də bu ürəyim birdir də, dörd deyil ki. Axı nə yalan deyim, darıxıram arada. Könlümü də qoyasan, hey xəyallar yarada. Yoxluğun da yaradı, xatirələr qanadır. Sənin qansızlığından mənim ruhum qan udur. Bu da bir xəstəlikdir. Allah şəfa verməsin. Səndən gələn dərdi də ömrümə çox görməsin. Yollar getmək üçündür. Gedişin dərd deyil ki. Nə şaxtalar görmüşəm. Bu çox da sərt.